Salam, Real İntervi efirdədir. Bugünlərdə aldığımız məlumata görə Paris Meriyası, Paris Şəhər Şurası, Qondarma Dağlıq Qarabağ Respublikası deyilən terrorçu qruplaşmanı tanımaq barədə qərar verib. Əlbəttə ki, bu çox gülünc və ikrah doğrucu bir xəbərdir. Ümumiyyətlə, biz Fransanın bu son hadisələrdə də ikili standartlarla çıxış etdiyini dəfələrlə görmüşük, amma belə bir qərarın qəbul edilməsi, qəbul etməyə hazırlaşmaları şübhəsiz ki, çox böyük etirazlara səbəb olur. Və biz hazırda Fransaya, Parisə bağlanmışıq. Bizimlə bu məsələni Fransanın məşhur politologu Charles Saint-Prot müzakirə edəcək. Qeyd edək ki, cənab Prot həm də Fransada Siyasi Elmlər Observatoriyasının baş direktorudur. Sir, hello. Hello. Bilirsiniz ki, Fransa Şəhər Meriyası Qondarma Dağlıq Qarabağ Respublikasını tanımağa hazırlaşır. Bu barədə nə deyə bilərsiniz? What do you say about this? I think it's a big mistake. For almost 30 years, Armenia has been occupying Düşünürəm ki, bu çox böyük səhvdir. Bilirik ki, Ermənistan Azərbaycanın Dağlıq Qarabağ bölgəsini və ona bitişik rayonları 30 ildir ki, işğal altında saxlayırdı. Bütün beynəlxalq sənədlərdə Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz ərazisi kimi tanınır. Bu barədə BMT Təhlükəsizlik Şurasının Azərbaycanın ərazi bütövlüyü çərçivəsində Dağlıq Qarabağ münaqişəsinin ədalətli həlli ilə bağlı qətnamələri var və bu qətnamələr Ermənistanın qoşunlarının geri çəkilməsini tələb edir. Ermənistan regionda yaranan problemə görə məsuliyyət daşıyır. Ona görə də artıq son 25 ildə davam edən status quo-ya son qoymaq vaxtıdır. Onsuz bəllidir ki, uzun illər Fransa Minsk qrupunda çox destruktiv rol oynayıb. Fransa vasitəçilik missiyasının prinsiplərini pozaraq, davamlı olaraq Ermənistana dəstəyini ifadə edir və tərəfkeşlik etməkdən çəkinmir. Sözün açığına qalsa, səbəbini mən də başa düşmürəm. Emmanuel Macron Türkiyəni, Suriyanı, Livanı və indi də Azərbaycanı beynəlxalq hüququ pozmaqda günahlandırır. Bu da ondan irəli gəlir ki, Prezident Macron özünü beynəlxalq hüquqdan xəbərsiz aparır. O, heç Fransanın milli maraqlarını belə qoruya bilmir. Buna görə də bölgədə separatçı rejimin tanınması çox böyük səhv olar. Lakin bu məsələ artıq Azərbaycan tərəfindən həm hərbi müstəvidə, həm də diplomatik müstəvidə həllini demək olar ki, tapıb. It has no sense. This policy has no sense. And many people say why he has this policy. Eyni zamanda Fransa müharibə başlanandan öz fəaliyyətsizliyi nəticəsində təbii yolla danışıqlar prosesindən çıxıb. Macron həm Azərbaycana, həm də Türkiyəyə qarşı kinli siyasət aparır. İnsanların əksəriyyəti onun nə istədiyini başa düşə bilmir. Amma mən deyərdim ki, Macronun diplomatiya və siyasətdən yaxşı başa çıxmır. Traditional politic policy of France. France was a friend of the Muslim world from a lot. Onu da deyim ki, Qondarma Dağlı Qarabağ Respublikasının tanınması məsələsi Parisin öz maraqlarına da ziddir. Çox təəssüflənirəm ki, Macron Fransanın tarixini belə yaxşı bilmir. O başa düşməlidir ki, Fransa müsəlmanların dostudur. Bu tarixən belə olub. Fransanın keçmiş prezidentlərinin yürütdüyü siyasətə baxsaq, bunu aydın görmək olar. Was made by renewed by General de Gaulle. So Macron doesn't know anything about the history of France and doesn't know anything about the international interest of France and it's very sad. Sir, say me please. Has any right of this major office, the Paris major office? Bu qurumun ümumiyyətlə Qarabağla bağlı mövqe ortaya qoyması, yəni Paris meriyasının bu cür qərarlar verməklə bağlı hər hansı bir hüququ varmı? Ümumiyyətlə beynəlxalq müstəvidə bu necə təsir bağışlayır? Mən Fransa Respublikasının paytaxtına rəhbərliyə edən Anna Hidalgo'nun mövqeyini deyirəm. Axı təşəbbüs ondan gəlib. No, it's Hidalgo has no voice in this story. Qeyd edim ki, o sadəcə Parisin meridir və o bu məsələdə nə etdiyini də bilmir. Başqa sözlə desək, xanım merin Fransanın xarici siyasətinə müdaxilə etməyə haqqı yoxdur. Yenə deyirəm,
Qondarma Dağlı Qarabağ Respublikasının tanınması axmaqlıq olardı. Hamı bilir ki, Fransada erməni lobbisi tərəfindən müsəlmanlara və türklərə qarşı təzyiqlər göstərilir. Bu səbəbdən də Dağlı Qarabağın müstəqilliyinin tanınması mümkün deyil və beynəlxalq hüquq da bunu inkar edir. Beynəlxalq hüquq normaları və sivil yaşam prinsipləri müstəvisində Dağlı Qarabağ probleminin həllinə nail olmaq üçün Azərbaycan Respublikasının torpaqları erməni işğalından tam azad edilməlidir. Fransa özü BMT Təhlükəsizlik Şurasının Ermənistan qoşunlarının Azərbaycanın işğal edilmiş ərazilərindən çıxarılmasını tələb edən məlum 4 qətnaməsinin lehinə səs verən ölkədir. Because in right, in international right law, we have no reason to do that. The international law is very clear. İndi isə Fransa təcavüzkar Ermənistan ilə işğala məruz qalmış Azərbaycan arasında fərq qoymur və qərəzli surətdə işğalçı Ermənistanı müdafiə edir. Fikirləşirəm ki, problem Fransa prezidentinin Türkiyəyə qərəzli mövqe göstərməsindən qaynaqlanır. Nəticədə Fransa beynəlxalq hüquqa qarşı çıxır. Now we are out the international law. We are against international law and France cannot be right in this story. Okay, sir, you know from 27 of September Azerbaijan. Bilirsiniz ki, sentyabr ayının 27-sindən etibarən başlayan və 10 noyabra qədər davam edən vətən müharibəsində Azərbaycan Ermənistan tərəfindən işğal edilmiş torpaqlarını, öz torpaqlarını azad etdi. Amma bu müddətdə Fransa Dağlı Qarabağdakı separatçıları dəstəklədi. Nəzərə alaq ki, Fransa Minsk qrupunun üzvüdür və həmin qrupun həmsədridir. Nəzərə alaq ki, bu müddətdə ümumiyyətlə Fransa həmişə Ermənistanı dəstəkləyib. Nə üçün? Onlar regionda sülhün təminatçısı kimi çıxış etmədilər və birmənalı şəkildə bu illər ərzində separatçılara dolayı da olsa dəstəklərini ifadə etdilər. We have to be clear, it's not France who supports the separatists, it's Macron. Biz bunu təhlil edib özümüz üçün aydınlaşdırmalıyıq ki, separatçı rejimi Fransa deyil, Macron dəstəkləyir və Macron Fransa demək deyil. Bütün bu və bu qəbildən olan hadisələr fonunda Macron hökumətinin tutduğu mövqeyinin, daha doğrusu mövqesizliyin mahiyyətsiz davranışı təəssüf doğurur. Bunun ilk növbədə Fransanın maraqlarına zidd olduğunu demək istərdim. Belə getsə, gələcəkdə heç bir ölkə Fransa kimi bir vasitəçiyə etibar edəməyəcək. Demək, Macron yalnız Fransanın bugünkü micinə yox, gələcəyinə də zərbə vurmaqdadır. During 26 year France Yenə deyirəm, axı 26 ildir ki, Fransa Minsk qrupunun üzvüdür və sualım da belədir ki, məsələn, Fransada çoxlu erməni lobbi təşkilatları var. Bu barədə nə deyə bilərsiniz? Onlar bu məsələdə hökumətə, digər dövlət qurumlarına, yaxud ilə Macronun özünə təzyiq edə bilirlərmi? State organization about this problem. Sure, they do pressions. They are very strong lobby. They are very active lobbies, but the policy of France has not. Bildiyiniz kimi, Fransada güclü erməni lobbisi var və onlar Fransanın siyasi dairələrinə nüfuz ediblər. Erməni lobbisi Fransada söz azadlığına təzyiq göstərməyə çalışır. Onlar söz azadlığını erməni çərçivəsi ilə məhdudlaşdırırlar. Lakin bu, Fransanın həm daxili, həm də xarici siyasətinə tamamilə ziddir. Fransada Yahudi, Türk və digər diaspor və lobbilər də fəaliyyət göstərir. Amma məsələ orasındadır ki, Fransa kimi bir ölkənin xarici siyasəti erməni lobbisinin təsirinə məruz qalır. Bu, çox böyük bir problemdir. Fransa demokratiyanın və azadlığın tərəfdarıdır. Lakin biz bunu görmürük. Fransa hazırda Ermənistana ən çox dəstək verən ölkələrdəndir. Ona görə də düşünürəm ki, məsələ bitib. Beləliklə, Fransanın həmsədirliyi səhifəsi bağlanıb. Okay, sir. Last week ötən həftə biz Azərbaycanda Fransa parlamentinin deputatları ilə görüşmüşdük. Onlar bizə dedilər ki, Fransa mediası Azərbaycanı fərqli şəkildə təqdim etməkdədir. Amma biz gəldik və Azərbaycanı çox yaxşı gördük. Problem nədədir? Nəyə görə Fransa mediası Azərbaycanı fərqli tərəfdən təqdim edir? Yəni düzgün olmayan məlumatları təqdim edir və bu proses davam etməkdədir. Right information they presented. I think the problem of the French media is they don't know anything about anything. Fransa mediasına gəlincə isə onu deyə bilərəm ki, onlar özləri haqqında heç nə bilmirlər. Ona görə də onlar Azərbaycana qarşı düşmən mövqeyi tuturlar. Onlar Azərbaycan haqqında heç nə bilmirlər. Fransız mətbuatı heç vaxt Azərbaycanla əlaqəli obyektiv olmayıb və bu gün açıq şəkildə düşmənçilik aparır. Fransa mətbuatı da Macron kimi saxta xəbərlər yayır.
Başqa sözlə desək, Fransadakı erməni cəmiyyəti və erməni diasporunun nümayəndələri tərəfindən təhqir, təzyiq və təhdidlərə məruz qalması Makron hakimiyyətinin mətbuat, söz və fikir azadlığına olan gerçək münasibətinin bariz nümunəsidir. Nəticə olaraq, Fransada azad media demək olar ki, yox səviyyəsindədir. Sir, bir neçə həftə bundan öncə şahidi olduq ki, Fransadakı bəzi şirkətlər İslam dünyasının Peyğəmbəri Məhəmmədin karikaturalarını çəkir. Bu çox böyük etirazlara səbəb oldu. Bu barədə nə deyə bilərsiniz? I think the first, that's one thing. They said they defend the liberty of speaking. Macron və onun hökuməti söz azadlığı ilə müdafiə olunan karikaturaları dəstəkləyir. Lakin söz azadlığı örtüyündə kiminsə təhqir olunması qəbul edilməzdir. Fransız nəşri olan Charlie Hebdo daha əvvəllər xristiyan dini başı olmaqla bir çox dini müqəddəs hesab edilən inancları ilə bağlı silsilə karikaturalar yaymağa başlayıb. Lakin bu, Macrona haqq qazandırmır ki, o İslamı təhqir edənləri dəstək eləsin. And my last question, sir. Qarabağın azad edilməsindən sonra Fransanın Cənubi Qafqazdakı mövqeyini necə görürsünüz? O hansı rol oynayacaq? Gələcəkdə Azərbaycanla və Türkiyə ilə münasibətlər necə tənzimlənəcək? In the future, if the French one can want to play a role in this in the, in the, in this region, he has to change his policy. Əgər gələcəkdə Fransa regionda mühüm rol oynamaq istəyirsə, onda Fransa ermənipərəst siyasətinə son verməlidir. Fransa bu məsələdə neytrallığını qorumalıdır. Amma görürəm ki, Macron hakimiyyətdə olduğu müddətcə bu belə olacaq. We have to be neutral. It's a role of France to be neutral between one party and another and not to support. Fransanın Dağlı Qarabağ münaqişəsi ilə bağlı maraqları minimaldır. Bu, Ermənistan və Azərbaycan arasındakı bir məsələdir. Fransa həmsədr olaraq neytral olmalıdır və regionda sülhün, sabitliyin, beynəlxalq qanunun universal formada tətbiq olunmasında maraqlı olmalıdır. Qarabağda hərbi əməliyyatların bitməsi və atəşkəs barədə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin birgə bəyanatı imzalanması heç də pis nəticə deyil. Fransa da bunu dəstəkləməlidir. Rusiya, Armenia and Azerbaijan on Karabakh was not so bad and France has to support it and not to do anything. It's very dangerous game. Və bir əlavə sualım da var. Paris meriyasının rəhbəri Anna Hidalgo'nun qərarına Fransa prezidenti Macron öz səlahiyyətlərindən çıxış edərək hər hansı veto və ya qadağa qoya bilərmi? Yəni, belə bir hüquq Fransa prezidentində, Fransanın prezidentlik institutunda varmı? I don't know any veto to this decision. You know, the French policy is done by the President of the Republic. Nəzərinizə çatdırım ki, Fransanın idarə etmə mexanizmi bir adamın əlində cəmlənib. O da Prezident Emmanuel Macron'dur. Bu məsələ Konstitusiyada da öz əksini tapıb. Məlumat üçün bildirim ki, Fransanın birinci prezidenti Charles de Gaulle da belə bir problemlə üzləşmişdi və o veto hüququndan istifadə eləmişdi. Emmanuel Macron bu məsələ haqda ciddi düşünməlidir. Fransanın xarici siyasəti ilə bağlı əsas istiqamətləri prezident verir. Cənab Sempro, təşəkkür edirik. Maraqlı məlumatları bizimlə, tamaşaçılarımızla bölüşdüyünüz üçün, mövqeyinizi, düzgün mövqeyinizi ifadə etdiyiniz üçün. Bizimlə bağlantıda Fransa Siyasi Elmlər Observatoriyasının baş direktoru, tanınmış politoloq Charles Saint-Prot idi. Salamat qalın, Qarabağ Azərbaycandır.